İsrail ölkə ərazisində fövqəladə vəziyyət elan edib. İranın İsrailə hücumu ilə bağlı Netanyahu hərbi kabinetin iclasını keçirib. İrana hansı cavabın veriləcəyi müzakirə olunub. New York Times xəbər verir ki, İsrail İran raketləri və pilotsuz uçuş aparatlarının Qolan və Negev səhrasındakı hərbi obyektlərə hədəf aldığını açıqlayıb. Hazırda İsraildə xalq arasında panika yaşandığı, insanların marketlərə yanacaq doldurma məntəqələrinə axın etdiyi bildirilir. Kütləvi informasiya vasitələrində yayılan görüntülərdə İsrailə çatan İran pilotsuz uçuş aparatlarının hava hücumundan müdafiə sistemləri tərəfindən zərərsizləşdirildiyi əks olunub. New York Times nəşri yazıb ki, onlarla İsrail təyyarəsi havaya qalxıb. Bildirilib ki, onlar İran təyyarələrini vurmağa hazır vəziyyətdədir. CNN-in məlumatına görə, İranın İsrailə dron hücumu dünyanın ən böyük dron hücumudur.